Məşhur aparıcı Zaur Baxşəliyev sosial media hesabında atasının fotosunu paylaşıb. O fotoya ata, əlinizdə olsa kimi geri qaytarardınız şərhini qeyd edib. Foto Instagram izləyicilərinin marağına səbəb olub. Həmin fotonu təqdim edirik. Həmişə işdən evə qayıdanda məndən pul istəyirdi. Axırıncı dəfədə işdən evə qayıdanda mənə dedi ki, evə gəlməyim. Bu sözləri ARB telekanalında yayımlanan Elgizlə izlə verilişində qonaq olan Seyran adlı xanım bildirib. Onun sözlərinə görə, keçmiş həyat yoldaşı onu 10 manata görə evə buraxmayıb. Məndən pul alıb pis vərdişlərə xərcləyirdi. Hazırda Şəkidə yerləşən ata evimdə qalıram.